Quba şəhərində 10 küsəyə vətən müharibəsi zamanı şəhid olan qəhrəmanların adı verilib. Bu məqsədlə şəhərin 32-33-cü kvartal adlı yaşayış massivində ilk olaraq küsələr əsaslı təmir olunub. Küsələrdən birinə şəhid general Polad Həşimovun, eləcə də vətən müharibəsi qəhrəmanları Şahin Allahyarov və Mehrab Niftəliyevin adı verilib. Mən hiss edirəm ki, mənim balam sağdır. Hər buradan keçən baxacaq, yadına salacaq. Hər sizlər bura gələndə yadınıza salacaqsınız. Ona görə mən sevinirəm ki, belə bir təklifi alıblar, mənim balamı yaşadırlar. Bugünkü bu tədbirdən qürur duyuram. Dövlətimiz, millətimiz onu zəhmətini yüksək qiymətləndirdi. Sevinirik ki, bu günləri əbədiləşdirməkdən ötürü bu küçəni onun adına veriblər. Buna ancaq sevinmək olar. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev reala açıqlamasında bildirdi ki, küçələrə adları verilən şəhidlərdən 7 nəfəri şəhər sakinləridir. Bununla yanaşı digər şəhidlərin adları da yaşadıqları kənd və qəsəbələrdə əbədiləşdiriləcək. Bu günə qədər biz deməli 10 şəhidimizin adını əbədiləşdirdik və belə qərar qəbul etdik ki, bu şəhidlərimiz şəhərdə olan, yəni Quba şəhərindən olan şəhidlərimizdir və bura iki əlavə elədik. Cənab Prezidentin sərəncamı ilə vətən müharibəsi qəhrəmanı olan Zizik kəndindən Allahyarov Şahin Hüseynbalaoğlu və yenə Niftəliyev Mehrad Söhrəboğlu Qamqam kəndindən hər ikisinin Cənab Prezidentin sərəncamına uyğun olaraq vətən müharibəsi qəhrəmanı olduğuna görə onları da şəhərdəki küçələrdən birinə ad verdik hər ikisinə. Yəni ümumilikdə 10 nəfər şəhidimizə bugün ad verdik Quba şəhərində və belə qərar qəbul etdik ki, hər digər şəhidlərimizin 47 ümumi rayon üzrə şəhidimiz var. Digər şəhidlərimizin də hər birinin anadan olduğu kəndində 147 yaşayış məntəqəmiz var. O kəndlərdə də həmin şəhidlərimizin adını əbədiləşdirəcəyik. İcra başçısı həmçinin qeyd etdi ki, şəhid ailələri daim diqqətdə saxlanılacaq və onların hər bir çətinliyi qısa zamanda həll ediləcək.